sual verilir ki, Qəzzada yaşananlar müsəlmanların çığırları və biz bunu görürük, heç nə edə bilmirik. Buna görə Allah əzəli əbədi olan bizi sorğu-sual günü cəzalandıracaq, haqqı hesaba çəkəcəkmi? Yəni insan bacardığı halda, qardaşına kömək etmirsə, gücü çatdığı halda, yəni ondan görə sorumlu ola bilir. Amma gücü çatmadığı halda yox. Amma burada da yəni hər kəsin gücü, yəni dua etməsi, yəni dualarını da unutmaması və bir də ki, yəni yardımın gəlməsi üçün insan özünü islah etməsidir. Yardımın gəlməsi üçün yəni insan öz əməllərini düzəltməsi və yaxud hər hansı bir o bildiyi günahlarına tövbə etməsidir. Çünki yardım müsəlmanların əməllərinə görə gəlir. Necə ki İbn Məsud radiyallahu anh deyir ki, İnnəmə tuqatiluna bi a'malikum. Yəni siz əməllərinizə görə vuruşursunuz. Yəni əməllərinizlə vuruşursunuz, əməllərinizlə vuruşursunuz.